Yeni qurulan sistem iribuynuzlu heyvanlara innovativ üsullarla nəzarət etməyə imkan verəcək. Ətraf mühit sensorları vasitəsilə heyvanların aktivliyi, mayalanması, qidalanması kimi informasiyalar birbaşa mütəxəssislərin mobil telefonlarına ötürüləcək. Düşünürəm ki, ağıllı kənd təsərrüfatı sahəsində əməkdaşlığımız iri buynuzlu heyvanların bəslənməsi üçün faydalı olacaq. İnnovativ sistem heyvanlarda süd və ət, eləcə də nəsil artımına, xəstəliklərin vaxtında aşkarlanmasına imkan verəcək. Məqsədimiz həm də sağlam məhsul əldə etməkdir. Göygöldə Koreya-Azərbaycan ağıllı kənd təsərrüfatı sahəsində əməkdaşlıq çərçivəsində keçirilən görüşdə də icra edilən layihənin cari vəziyyəti, video müşahidə sistemi, ağıllı kapsullar və müvafiq proqram təminatı barədə müzakirələr aparılıb. Dünyada gedən qlobal istiləşmə ilə əlaqədar olub, müəyyən qədər heyvandarlıq sahəsində də öz əksini tapır və onun qarşısına alınmasında və müəyyən qədər heyvandarlıq sahəsində, yəni çevik bir sahəyə çevrilməsi və orada yüksək keyfiyyətə nail olub, yüksək məhsulun aldı olunmasında əsasən vasitə kimi istifadə olunacaq. Gələcəkdə Azərbaycanın gözəl diyarı Qarabağda böyük bir fermalar yaradılmasında smart texnologiyaların tətbiqi üçün müəyyən mümkün şərait yaradılıb. Qeyd edək ki, hazırda ölkəmizdə 2 milyon 500 minə yaxın iri buynuzlu heyvan bəslənilir. Xəlil Qurbanlı, Fuad Quliyev, Rəşidə Zülfüqarova, ASTV Xəbər.